20'nin erzinde bilinçli çok şeyler gördüm. Onların hamısını sadalayıp burada sadalasa, danışsa onlar barisinde çok vaxt aparalım. Bütövlükdə Cənab İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə bütün sahələrdə çox böyük inkişafa, möhtəşəm bir inkişafa imza atılıbdır. Ölkəmiz hər tərəfli, həm ölkə daxilində, həm beynəlxalq miqyasda böyük uğurlara imza atıb, dünyada imzası olan bir ölkəyə çevrilmişdir. Mənə daha yaxın olan bir sahə haqqında qısaca məlumat verirək, çox vaxtınızı almayacağım. Əhaliyə göstərilən tibbi xidmətin yaxşılaşdırılması sayəsində də bu 20 ildə çox böyük işlər görülübdür. Təkcə ölkədə bir rəqəmi deyim ki, 700-ə qədər yeni səhiyyə müəssisələri inşa olunub, ən müasir avadanlıqlarla təchiz edilərək insanlarımızın, əhalinin ixtiyarına verilibdir. Ölkəmizdə icbari tibbi sığortanın həyata keçirilməsi hələ ulu öndərin arzusudur. Mən bunun şahidiyəm. O dövrdə onu keçirmək üçün, həm həyata keçirmək üçün həm obyektiv, həm də subyektiv maniyələr var idi, müvafiq şərait yox idi. Ancaq bu günləri böyük məmuniyyətlə qeyd etmək istəyirəm ki, məhz möhtərəm cənab prezidentimizin dəstəyi ilə nəzarəti altında icbari tibbi sığorta bugün Azərbaycanda həyata keçirilibdir və icbari tibbi sığortanın bütövlükdə ölkədə tətbiqi əhaliyə göstərilən tibbi xidmətin keyfiyyətini yüksəldib və əhalinin icbari tibbi sığortadan əl çatanlığı get-gedə artır, və əhalimizin məmunluğu da icbari tibbi sığortadan artır.